Yarasanın yaranması Hazreti İsa'nın icazı ile baş vermiş tarihdə uzun bir hadisədir. Gəlirlər ki, sən əgər Allah'ın doğrudan da peyğəmbərisənsə, səni Allah yollayıbsa, bizə elə bir quş yarat ki, gündüzlər görməsin, uça bilməsin, gecələr uçsun. Onlar orada sayır digər heyvanlarda olmayan xüsusiyyətləri. Yəni, bu xüsusiyyətlər ki, adətən digər quşlar gecələr uça bilməz, gecələr gecələyərlər, yatarlar, gündüz yol gedərlər, uçarlar və s. Gündüz görə bilməsin, gecə görsün və adi insan xüsusiyyətləri sayırlar, sayırlar və orada onların yanında Həzrəti İsa aleyhissalam əlini yerə ataraq bir torpağı, bir ovuc torpağı götürərək atdırdı Allahın qüdrəti ilə həmin onların dediyi xüsusiyyət sadaladıqları hər biri özündə əks etdirərək yaranır.